Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar mədəniyyət işçisi Oqtay Əliyevin dəfin yeri dəyişdirilib. APA xəbər verir ki, o Qurd Qapısı qəbristanlığında dəfn olunacaq. Xatırladaq ki, dünən axşam saatlarında Oqtay Əliyevin Mehdiyabaddakı Ailə qəbristanlığında dəfn olunacağı deyilmişdi. Qeyd edək ki, dünən saray yolunda baş vermiş qəzada əməkdar mədəniyyət işçisi Oqtay Əliyev vəfat edib. Allah rəhmət eləsin.